Salam dostlar, bu gün sizə yenə bir sayt təqdim edirəm. Saytımızın linkini videonun rədar qismində qoyuram. Həmin linkdən daxil olub qeydiyyat ola bilərsiniz. Deməli dostlar, sayta daxil olduqda ə, belə bir yer gəlir. Ən başda language yerindən ə, dili türkçəyə çevirirsiniz. Ə, türk dilinə çevirdikdən sonra indi isə mən sizə izah etmək istəyirəm. Ən birinci hissədə birinci xanada e-maili daxil edirsiniz, ikinci xanaya parolunuzu daxil edirsiniz. 3-cü xanaya təkrar parolunuzu daxil edirsiniz. 4-cü xanaya payment password, yəni transaction password nədir? Siz ə, çıxarış edərkən ə, yazdığınız paroldur. Bu 1-dən 6 rəqəm 6 dənə ə, simvoldan ibarət olmalıdır, rəqəmlərdən ibarət olmalıdır. Ə, ən sonuncu xana isə avtomatik şəkildə mənim sizin kimlə qeydiyyat olduğunuz üçün avtomatik özü yazılandır. İndi isə mən ə, sayt barədə məlumat vermək istəyirəm. Sayt ə, bir dəqiqə dostum sayta daxil oluram. Sayta daxil olduqda bizə bonus pul verilir. Həmen bonus pul 15 dollar təşkil edir. 15 dollar bonus pulla biz VIP ala bilmədiyimiz üçün 8 dollar depozit etməliyəm. Mən 8 dollar depozit etmişəm və hal-hazırda balansımda 24 dollar var və VIP 1 aktivdir. 8 dollarlığlıq depozitimə mənim gündəlik 0.72 sent verir, dollar verir. İndi isə burda necə Ə, tapşırıqları həll etmək ular onu göstərmək istəyirəm. Deməli dostlar VIP1 yazılan yerin üstünə basırsınız. Burada bizim tapşırıqlarımız var. Tapşırığın üstünə ə basdıqdan sonra siz tapşırığı alırsınız. Mən aldığım üçün artıq ə, bunu edə bilmirəm və withdraw qismində daxil oluram. Hal-hazırdakı balansımda pulu çıxartmaq istəyirəm və bura ə, payment metodu yazıb yəni TRC20 adresimi qeyd edirəm. E, daxil oluram bura. E, bizə lazım olan şey binadır. Binasa qeyd daxil olunmaq lazımdır ki, pulumuzu çıxarış edə bilək. Binasə daxil oluram. Binasə daxil olduqdan sonra USDT TRC20 adresimizi tapmaq üçün gözdən e, qismində depozitə basıram və burdan USDT-ni seçirəm. E, ən axırda TRC20 ağını 60-dan sonra kopyalayıram, adresə və yenidən sayta qaydıram. Bura daxil edirəm və ə, qeydiyyat zamanı daxil etdiyimiz altı rəqəmli payment pasportu daxil edilir və submit olunur. Submit olunduqdan sonra artıq bizim çıxarış adresimiz qeyd olunub. Burada deməli ə, çıxarış məbləğini yazırıq 0.30 Ə, aşağıya yenə payment pasvordu, yəni ödəniş parolunu daxil edirəm. Aşağıdan da bayaq daxil etdiyim cüzdanı yazıram və gördünüz kimi çıxarışım mənim artıq təsdiqləndi. İkinci bir məsələ nədir dostlar? Mən burada recharge qismini göstərmək istəyirəm. Recharge qismində, yəni deposit qismində, saytda deposit qismində belə bir adres var. Adresi kopyalayırsınız, həmin adresə göndərmək istədiyiniz məbləği göndərirsiniz və ən sonda sayta qayıdıb submitə basırsınız. Göndəril istənilən cüzdanla ola bilər, Payre ola bilər, Binance ola bilər. Yəni bunun fərqi yoxdur. Team qismində də dostlar sizin e, belə deyim linkiniz var. Həmin linki kopyalayırsınız, dostlarınızda paylaşıb daha çox qazana bilərsiniz. E, sağ tərəfdə aşağıda məslub yeri var, qırmızı rəngdə. Həmin bu məslub yerindən də dəstək xidməti ilə əlaqə saxlayıb suallarınıza cavab tapa bilərsiniz. Ə, hər hansı sualınız varsa da videonun reylər qismində mənə bildirməyi unutmayın. Sağ olun, sağ olun.